Salam, hörmətli dostlar. Bu gün mən sizə biraz biznes haqqında danışacağam. Stok şəkillər biznesi haqqında öz təcrübəmlə bölüşəcəm sizinlə. Hardasa 2 il bundan əvvəl bu biznesə başladım. Biznes də demək olmayır, bu hobbidir. Biznes biraz necə deyirlər, böyük rəqəmlərdədir. Deməli, Shutterstock-da əsasən işim gedir. Shutterstock-da yerləşdirirəm şəkilləri və aylıq 15-20 dollar arası pul qazanıram. Deməli, 1300-dən çox şəklim var. Bu şəklin haradasa 4%-i satılır hər ay. Normal qazanmaq üçün haradasa lazımdır yəqin 25-30 min arası şəkil keyfiyyətdir. Əsasən nə şəkillər satılır? İnteriyer şəkilləri. Demək olar ki, həyatımın çox hissəsini xaricdə keçirdiyim üçün şansım olur. Yəni, əmlakla məşğul oluram, bizneslə məşğul olurum. Onun üçün bəzi şəkillər 20-30-40 dəfə satılır. Də öz portfoliomu da göstərəcəm sizə. Biraz bəhs edəcəm Shutterstock biznesi haqqında. Çətindir, asandır, başlamağa ehtiyac var mı? Başlasaq, başlayanda nə etmək lazımdır? Amma yenə də deyirəm, bunu bir biznes kimi yox, hobbi kimi edirəm. Yəni, biznes üçün 30 min şəkil lazımdır ki, siz nəsə qazana biləsiniz. 2-3 min dolar ayda qazana biləsiniz. Bu da ki, həyatınızı, necə deyirlər, fəda verməlisiniz bu şəkil biznesində. Bu da asan deyil. Ümumiyyətlə, Azərbaycan da asan deyil. Bəli, bu xəritədə var, göstərilir, haradan şəkilləri indiriblər. Bir çox şəkili xaricdə çəkmişəm. Bu 4-5 il bundan Azərbaycanda çəkilib, Dubayda çəkilib. Bu da Dubayda çəkilib şəkil. Bu Şanxayda çəkilib. Dubaydı yenə. Bu da Dubaydı. Bunu Azərbaycanda çəkmişəm bir 5 il, 6 il bundan əvvəl. Heç bilinmir haradan deməli indiriblər. Deməli, biraz göstərim sizə nələr satılır, nələr satılmır. Deməli, bu şəkil 3-4 dəfə satılıb. Cürcüsüz aldı, Baku Aquatics mərkəzində mən o vaxt orada işləyirdim. Marketing bölməsində işlədiyim üçün bütün şəkillər özümə məxsusdur. Bu, Dubayda çəkilib. Bu, Emirates Hills-dakı villadan Dubai Marina görünüşdür, gözəl şəkildir. Bu da satılır. Bunu Şanxayda çəkmişik. Bu Şanxay. Amerikada çəkmişəm. Deməli, bu Dubai-dir. Bu şəkil, deməli, Özbekistanda çəkilib. Amerika. Bu, deməli, şəkil bunu da indiriblər. Deməli, Ermənistanla Azərbaycan arasında sərhəddədir. Bu, Qazaxdan yuxarıdadır. Bu, göl sərhədin üzərindədir. Bu da 1-2 dəfə indirilib. Əsasən, bu şəkil haradasa 20-25 dəfə deməli, indirilib, alınıb, kamil deyil, alınıb. Amma yenə də gün, ay ərzində uzaqbaşı 60-70-80 şəkil indirilir. Da ki, 20-25 dollardan çox eləmir. Var mı ehtiyac bu bizneslə məşğul olmağa? Yəni, başlayasınız, amma görürsünüz də məndə portfolio necədir? Hər cürə şəkil var. Hər dünyanın hər bir yerindən şəkillər var. Azərbaycandan, xaricdən. Amma o qədər də asan deyil. Görürsünüz, bu da bir neçə dəfə indirilib. Bunları mən çoxdan çəkmişdim, bu şəkilləri. Haradasa 5 il bundan əvvəl. Görürsünüz, hər cürə şəkillər var. İnteriyer, eksteriyer, xarici maşınlar, bahalı maşınlar. Amma çox çətin biznes olub. 7-8 il bundan əvvəl belə portfoliyadan bəlkə də 2-3 min dollar ayda pul qazanmaq olardı. Amma indi konkurensiya çox yüksək dərəcədədir və biraz çətindir. Fikirləşin, baxın, düşünün, ehtiyac var mı bu biznesə girişməyin? Bəlkə xobbi kimi
portfolyomuz var, şəkil çəkmək istəyirsiniz, görürsünüz, nə qədər Ferrari-nin şəkilləri var. Bu xınalıqdır, xınalıqda çəkmişəm bu şəkili 8-9 il bundan əvvəl. Bu Dubai-də, Amerika, Amerika var, hamısı Amerikada. Bəli, düşünün, yəni fikirləşin, ehtiyac varmı bu bizneslə məşğul olmaq? Çünki bu çox çətin biznesdir, asan biznes deyil, vaxt gedir, keyfiyyətli, deməli, fotoaparat olmalıdır. İndi axırıncı iPhone-lar çıxıb, onlar yaxşıdır, onlarla da çəkə bilərsiniz. Amma gecə şəkillər üçün yenə fototexnika lazımdır. Keyfiyyətli fototexnika ucuz deyil, haradasa 1500-2000 dolar arasıdır. Ən gözəli video ilə məşğul olmalı. Dronunuz varsa, Azərbaycanın bir çox gözəl yerləri var. Oranı çəksəz, şəkildən 100 dəfə çox pul qazanmaq olur. Əgər şəkildən 25-38 sent arası pul qazanırsınızsa, drondakı videodan 25-30 və ondan daha artıq pul qazanmaq olar. Bu Azərbaycandır, bu yaxınlarda çəkmişəm. Bu Praqadır, bu səhvləmirəmsə, bu da Azərbaycandır. Bu Sumqayıtda dəmir yol vağzalıdı, bir dəfə də deməli satılmayıb. O birisi deyəsən, bura Özbekistandır. Bu Bakıdır, Bakıdır, bu Amerikadır, bu Bakıdır, Azərbaycandır. Bu cür portfolio ilə böyük pullar qazanmaq olmur. Yəni, hobbi kimi yüklədiyim şəkillərdən ayda 20 dolar qazanıb sevinmək, o da az bir şey deyil. Hamınıza uğurlar arzulayıram. İşinizdə möhkəm olun. Biznes qurmaq üçün bu bəziləri üçün şansdır, bəziləri üçün hobbi olaraq qalacaq. Sağ olun.